Kanalımıza müraciət edən bu dünyanın bir adı var, canım mənim məmləkətim sözləri ilə başlayan Azərbaycan mahnısının bəstəkarı Hüseyn Abdullayevın anası Zeynəb xanım ölkə başçısına müraciət edir və xahişlə bildirir ki, Kürdaxanı təcridxanasında cəza çəkən oğlunu azad etsin. Dərdli ana Novruz bayramında evinin oğulsuz qalmamasını ölkə başçısının və birinci xanımın onun yaşlılığını nəzərə almasını xahiş edir. Prezident İlham Əliyev. Hörmətli xanım, Mehriban xanım, analar anası, mən Abdullayevə Zeynəb Bayraməli qızı, hal-hazırda Kürdaxanada, Sədrxanada saxlanan Hüseyn Abdullayevin anasıyam. Həmən Hüseyn Abdullayev, qurban olum Azərbaycan müqəddəs torpağına, baxıb iki dövlədiva, qoy sevinsin hər bir ana, yazan oğlun anasıyam, Hüseyn Abdullayevin anasıyam. Mənim oğlum Hüseyin hər zaman bu dövlətin yanında, dövlətin yanında olub, dövlətə sadiq olub. Bütün xalq bilir, bunu bütün millət bilir, bütün Azərbaycan bilir. Ona görə mən sizə xahiş edirəm, hörmətli cənab prezident, hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Bu qabaqdan gəl, mən dəfələrlə sizə müraciət elədim. Müraciətim cavabsız qaldığı üçün məcbur oldum mətbuat vasitəsilə mən sizə müraciət edeyim. Mən sizdən xahiş edirəm, qabaqdan Novruz bayramı, bayram gəlir. Bu bayram günü ərəfəsində xahiş edirəm. Bəzi məsələlər, qaranlıq məsələlər ucubatından anlaşmazlıq olub Hüseyin Abdullayevi həbs ediblər. Mən də sizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm, cənab prezident, Mehriban xanım xahiş edirəm, qabaqdan bayram gəlir. Bu bayram günü mənim evimdə bu bayramı qar olmasın. İstəyirəm hər evdə işıq yanır, hər evdə bayram olur, mənim evimdə qaranlıq bayram olmasın. Sizdən xahiş edirəm, bu bayram gününə, mənim ağ biçəyimə, mənim yaşıma baxın, mənim oğluma həsrət qaldığıma, mənim sizə olan məhəbbətimə, mənim sizə olan hörmətimə xatir, ulu öndərimizə olan hörmətimizə xatir, hörmətimə xatir, Hüseyn Abdullayevi bu bayram günündə mənə bağışlayasınız, mənim qapım bağlı qalmasın, mənim qapım işıq yandırsın, siz nə qədər mənə hörmət edib, onu əmr verəcəksiniz, hər kəs sizin əmrinizi gözləyir. Əmr verib Hüseyin Abdullayevə azad edib olmasını sizdən xahiş edirəm. Mehriban xanım, sizdən xahiş edirəm. Sol dönə-dönə xahiş edirəm. Mənim dualarım sizə sonuna qədər yetər. Hüseyin Abdullayevi mənə bağışlayın. Çox xahiş edirəm. Siz onu azad olmasına əmrim verməyi sizdən gözləyirəm. Ancaq sizdən gözləyirəm. Cənab prezident Mehriban xanım, sizdən gözləyirəm. Biz də kanalımız adından Zeynəb xanıma səbr diləyir, tezliklə oğluna qovuşmasını arzu edirik.